dostlar, mən İzot Zatını Məməştəbin 5S-nin şagirdi Əsna Zalova. Bugün sizlərə hər bir insanın həyatına ışıq saçan müəllim haqqında məlumat verəcəyəm. Dünyada bir çox peşələr, gözəl peşələr vardır. Məsələn, həkimlik insanların qayğısına qalır, xəstələrə şəfa verir. Bundan başqa, kosmonavt müxtəlif planetlərin sirlərini öyrənir. Sonra mühəndislik. Mühəndis yollar çəkir, hündür binalar ucaldır, körpülər salır. Bu kimi digər peşələr də var ki, insanların qayğısına qalır. Lakin bu peşələrin ən zirvədə dayanan müqəddəs bir peşə vardır. Bu, müəllimlikdir. Həkim də, kosmonavt da, mühəndis də, rəssam da seçdiyi peşələrin sirlərini məhz müəllimdən öyrənirlər. Dünyada müəllim əməyinin bənzəri yoxdur. Hər kəsə ilk dəfə əlindən tutub yazmağı, oxumağı, saymağı öyrətdiyi müəllim heç zaman onun ağlından çıxmaz. Bunu da yaddan çıxarmayın ki, hər bir şagirdin uğurları arxasında onun müəlliminin zəhməti dayanır. Burada mənə ən öyrədən bütün müəllimlərin başda olmaqla, müəllim adı layiq olan bütün müəllimlərimə üzümü tutub deyirəm. Yaxşı ki, varsınız, əziz və dəyərli müəllimlərimiz.